Salam hörmətli dinləyicilər, xoş gördük hər birimizi. Efrimizin bugünkü qonağı Elşad Miridir. Adını da bildiyiniz kimi bugün biz efrimizdə dini müzakirə edəcəyik. Bizə yazılan dini suallar var, bəzi suallar əldə eləmişik. Bu suallarla bağlı Elşad müəllimə biz öz suallarımızı verəcəyik. Elşad müəllim, təbii ki, mən sizi çox yaxşı tanıyıram, sizin təhsilinizə, elminizə bələdəm. Sadəcə dinləyicilərimizin də sizi tanınması üçün belə bir sualla başlamaq istədim. Elşad Miri kimdir? Mən o zaman təhsilimlə bağlı məsələyə qeyd edeyim ki, ümumiyyətlə din sahəsində 79 doğumluyam, amma 89-cu ildən etibarən bunu araşdırmağa başlamışam. Araşdırarkən təbii ki, bu çox böyük bir səslənməsin. Gedib həmin dövrdə mövcud olan mollalardan, din adamlarından dini öyrənməyə cəhd eləmişəm. Təbii ki, rayonumuzda biləndə ki, məsələn, mən kimin övladıyam, ona görə onlar da bunu pul qarşılığında, əvəzində təbii ki, həyata keçirirdilər. Mən də məmnuniyyətlə bunu ödənişi eləmişəm. Sonradan ev oldu ki, Yevlaxda yaşamağımıza baxmayaraq, Ağdaşda və Qəbələdə bir mədrəsənin açıldığını dedilər. Bu 90-cı illərin əvvəlinə gedir, 90-91-ci illərdə. Və təkrar həmin yerə atamın axırı çətinliklə icazəsini alandan sonra valideynlərimdən 2 avtobus dəyişərək özüm istəyirdim tək gedim. Həmin o yerlərə gedib orada mədrəsə təhsili almışam. Mədrəsə təhsili alandan sonra Türkiyədən gələn həmin dövrdəki türklərdən ilk dəfə onlarda Quran tərcüməsini görüb onların yanına gedərək elə oldu ki, ailəmdən də uzaqlaşıb onların yanında qalmağa qərar verdim və ondan sonra dinlə bağlı daha çox öyrənməyə vaxtım olmuşdu. Həm də orta məktəbi də artıq öz rayonumuzda deyil, həmin o rayonda oxumağa başladım. Ondan sonra yenə də Azərbaycanda açılan bu türk məktəbləri var idi. Sumqayıt Özəl Türk Liseyi sonradan adı oldu. Bizim qəbul olduğumuz vaxt Sumqayıt Türk İlahiyyat Kolleci idi. Ora qəbul oldum. Ora qəbul olarkən də yəni Azərbaycan üzrə müəyyən bir bal yığaraq qəbul olmuşdum və üçüncülüklə İlahiyyat Kollecinə qəbul oldum. Sonra orada da birinciliklə bitirmişdim. Sonra elə oldu ki, təkrar İlahiyyat Fakültəsinə qəbul oldum. Orada da 5 illik idi. Orada da ikinci kursa keçdim. İkinci kursa birbaşa. İkinci kursdan da birinciliklə bitirmişdim. Sonra Xəzər Universitetində dinşünaslıq magistraturası var idi. Oranı tez bir zamanda yenə bitirdim. 2 ilə bitirdim, amma tez bir zamanda biz yekunlaşdırdım. Ondan sonra da Azərbaycanda 2 təhsil ocağında doktorantura oxudum, ancaq yarıda buraxmışdım onları. Hazırda da indinin özündə bu günlərim İstanbul Universitetində dinlər tarixi sayəsində doktoranturada təhsilimi davam etdirirəm, son mərhələsindəyəm artıq. Yəni, deyə biləcəyim qısa olaraq budur. İndiyə qədər yazdığım müəyyən kitablarım var ki, Birləşmiş Millətlər Təşkilatının Əhali Fondu tərəfindən 4 kitabım çap olunub. İlk Quran tərcüməm nə qədər biraz təzadlı səslənsə də İranda çap olunub. Ondan başqa bir kitabını İslamda yoxdur deyə Azərbaycanımızda qadağan elədilər. Dövlət səviyyəsinə təəssüflər olsun ki, onun bəzi beynəlxalq arenada mübarizəsi hələ də davam edir. Bundan başqa digər kitablarıma icazələr verildi. Azərbaycanda çıxdı. Qırğızstanda, Türkiyədə həm Azərbaycan dilində, həm türk dilində çıxan kitablarımız mövcuddur. Hal-hazırda da özü YouTube kanalım vasitəsilə, yəni Qurana həsr edədiyim ömrümü orada da maarifləndirmə işini aparmaqla davam elətdirir. Çox təşəkkür edirəm geniş məlumat üçün. Bu özətin özü bizə artıq çox ciddi məlumat verir ki, sizinlə tam sərbəst dini mövzuları müzakirə edə bilərik. Ailənizdə sizdən öncə dinlə maraqlanan kimlərsə var idimi ki, siz o marağa düşdünüz və yaxud da o marağa hardan düşdünüz? Hansı hadisə, hansı maraq sizi gətirdi dinə? Deməli, sizinlə danışmamışdan əvvəl, bu veriliş başlamamışdan əvvəl siz öz həyatınızdan maraqlı bir məqamı qeyd eləmişdiniz ki, ezoterizmlə əlaqə. Mənim həyatımda əslində dinə gəlməyimə səbəb bu oldu. Çünki mən hər nə qədər bunu qəbul eləməsəm də, özüm başqalarına da bunu tövsiyə eləməsəm də, amma öz həyatımda bunu yaşamışam praktik olaraq. Çünki həyatımda nə atam, nə babam, nə əmlərim, nə yaxınlarımda dindar deyə biləcəyim heç kim olmayıb. Hamısı fərqli sferalarda öz həyatlarını yaşayan insanlar olub. Sadəcə mən də uşaq vaxtı çox sevdiyim əmmin həmişə yanına gedərdim. Volqaqradda təhsil alırdı. Ondan əvvəl Vladivostokda
dənizin altında, okeanda hərbi xidmətdə olmuşdu 3 il. Ondan sonra gəlib universitetdə oxuyurdu Volqaqradda. Mən də hər illərim yay ayında onun yanında gedib qalırdım. O əmmə özümə nümunə götürürdüm. O da 23 yaşında il oldu ki, Volqa çayında başqalarının bir neçə nəfəri xilas eləyəndən sonra özü həmin vaxt erməni məsələsi yeni başlamışdı və həmin erməni katerini işlədən adamın Səmənkallağı ucbatından hər nə qədər peşəkar üzgüçü olsa da Volqa çayında qərq oldu, batdı həmin zaman. Və mən gözləyirdim ki, ona bu dinlə bağlı öyrəndiməyə başladığımı ona çatdırım, ona sevindirim deyə. Ancaq qismət olmadı, inşallah axirətə qalmış olar. Yəni, başqa belə biriləri yox idi. Ancaq bir dəfə elə oldu ki, atam uşaq vaxtı Anthony Quinn'in baş rolda oynadığı o ingiliscəsi The Message deyə bildiyimiz o çağrı kinosunu gətirdi. Və ona baxmışdım, orada Peyğəmbər göstərilmirdi. Mən bu biraz diqqətimi cəlb elədi, niyə görsənmirdi? Yəni ona qədər artıq sizin dini bilgiləriniz Yox idi. onda Peyğəmbərin varlığı orada göstərilirdi. O kinoya baxdıqca formalaşırdı. Və ondan sonra orada öz şəxsi otağım var idi. Hamı gedəndən sonra bilirsiniz ki, danışdığım illər 89-cu ildir. Video kameralar, VHS-lər və s. var idi. Təkcə özüm baxdım. Baxandan sonra ən axırda Peyğəmbərin vəfat səhnəsində çox ağlamışdım. Sonra deyirdim ki, mən niyə Peyğəmbəri görməm? Təbii ki, 10 yaşındakı uşağın təəssüratları da bunlar. Amma oyun hissləri hələ də yaxşı xatırlayıram. Sonra yuxu görmüşdüm. Yuxudan sonra səhər özümün pulum var idi, bazara getmişdim. Orada gördüm ki, Məhəmməd Peyğəmbər adı altında şəkil satılır. Dedim ki, bu Məhəmməd Peyğəmbər deyil. Həmin adam da dedi ki, kim görüb ki, onu sən də belə deyirsən? Deyə bilmədim ki, mən yuxuda görmüşəm axşam. Həmin o deyil deyə. Amma bütün oradakı şəkilləri, hətta imamların da şəkilləri vardı. Hamısını satın aldım. Artıq uşaq zəkası ilə anlamışdım ki, bunların hamısı doğru deyil, saxtadır. Onları gətirib yandırmışdım. Ki, başqalarının əlinə belə saxta bir anlayış keçməsin. Və ondan sonra sorğulamağa başlayırdım. Məsələn, yas yeri oldu, əmimin məsələn yasında mən mollaya çox qulaq asırdım. Ancaq o qulaq asdığım anlayış məndə bir növ Məlik Məmməd nağılının başqa bir versiyası kimi gəlirdi. Nağıl kimi görsən. Təbii ki, çünki həmin dövrdəki insandan məntiqli bir yanaşmanı gözləmək mümkün deyildi. Çünki ətrafında, çevrəsində, qohumlarında, yaxınlarında belə bir anlayış yox idi. Belə bir dini təsəvvür yox idi. Mövcud olanlar mövcud dini təsəvvürün sirayət eləmiş forması idi və salam. Çünki atam deyirdi ki, uşaq vaxtı yaşı xatırlayıram. Mən bir yerdə maşın batmışdı. Maşını çıxarda bilmirdim. Plan Seyidin şəkli var idi. Onu öpdüm, gözümün üstünə qoydum. Ondan sonra maşını sanki kimsə dev götürüb çıxartdılar. Bununla belə fikirləşirdim. Bunun necə möhtəşəm bir anlayış olduğunu fikirləşirdim. Amma sonralar atamla da bunu müzakirə eləyəndə dedim ki, sən neynədir çıxdı? Dedi, bunu elədim, elə çıxdı. Dedim, onu öpməmişdən əvvəl eləyərdin də o tozun içində olan şəkli niyə öpürdü? Gözəl. Keçək ikinci sualımıza. Eşad müəllim, Allah varmı? Yəni, bilirsiniz necədir? Çox maraqlıdır ki, Peyğəmbərlərin hər birinin həyatına baxdığımız zaman Peyğəmbərlər Allahsız insanlara göndərilməyib. Allahı inkar eləyən cəmiyyətə göndərilməyib. Yəni, elə bir cəmiyyət var idimi, bunun özü bir sorğulanmalı bir anlayışdır. Çünki tarixən belə bir anlayışın mövcud olması belə hələ də dəqiq bir yanaşma deyil. Niyə? Çünki bununla bağlı məsələn məşhur səyyah və yaxud da tarixçilərin apardıqları çalışmalar var və onlar Afrika cəngəlliyində belə insanların hansısa bir dinə və yaxud da hər hansısa bir ali gücə inandıqlarını qeyd edirlər. Məsələn, ali gücü mana deyə adlandırırlar. Və yaxud da bu günlərin elmi dildə, terminologiyada animizm, animatizm kimi istifadə olunan terminlər var. Çünki keçmiş insanlarla əlaqəli işlənən ifadələr var idi ki, məsələn, onlar işıqdan qorxurdular, şimşəkdən qorxurdular, ruhdan qorxurdular, ona görə din anlayışını formalaşdırdılar və s. kimi. Amma nəsə hər bir zaman olub, bir din anlayışının mövcud olduğunu görürük. Məsələn, günümüzdə yenə Afrika cəngəlliyində mövcud olan dini yanaşmalar var. Onlardan biri, məsələn, deyir ki, Dinka dini var. Sonra Ga dini var. Hətta Yaponiyanın özündə belə Auni deyilən fərqli bir mövcud olan ənənəvi din anlayışından fərqli bir dini quruluşun mövcud olduğunu görürük.
orada baxdığımız zaman görürük ki, hər bir zaman həqiqətən insanların içində din anlayışı var. Bəs yaxşı, insanlar niyə dinə və ya da nəyəsə inanmaq hiss edirlər? Şəxsən mən özüm də həyatım vaxtında, yəni Allah anlayışına inanmışam, amma müəyyən bir yaş dövründən sonra Allahın olduğunu bilmişəm. Çünki bizə öyrədilən Allah anlayışı ilə bağlı biz ancaq inanmaq məcburiyyətini özümüzdə hiss eləmişik. Əksini düşündüyümüz zaman o fərqli təsəvvürün bizi cəzalandıracağını fikirləşmişik. Amma məsələn Allah varmı? Həyatda mən hər bir zaman bunu özüm də sorğulamışam və soruşan insanlara da bir anlayışı demişəm ki, belə Allahla bağlı dəlil gətirə biləcəyimiz məsələlər nədir? Bir bəsit bir misal verim. Bir özünü ateist adlandıran insanla bizim bir səhər yeməyində başqa dostlarla birlikdə idik. Orada masanın üzərində bir telefonu götürdüm qəsdən ki, dostlar bu kimindir deyə, həmin ateist dedi ki, mənimdir. Dedim, necə olur? Masanın üzərində bu qədər adamlar olduğu halda mən adi bir telefonu soruşan kimi mənim deyə bilirsən. Bu boyda kainat və yaxud da yer kürəsi sahibsizmi olduğunu iddia eləyirsən? Orada təbii ki, biz bu müzakirəni davam edəcək. Cavabı nə oldu? Təbii ki, ondan sonra adam özünün ateist yox, deist olduğunu qeyd elədi. Sadəcə Azərbaycanda cəmiyyətində deizmin nə olduğu bilinmədiyindən görə özünü ateist kimi təqdim elədiyini qeyd eləmişdi. İndi gəlirəm Tanrı anlayışına. Varmı? Məsələn, bu günlərim Ümumiyyətlə, varmı, yoxmu bu ayrı bir sualdır. Varlığı, yoxluğunu niyə biz insanlar müzakirə edirik? niyə? Çünki bu sonraki dövrlərdə insan bilirsin necədir. Baxın, bir insanın formalaşması üçün müəyyən bir dövr keçir. Valideynlərimiz bizi məcburən deyək ki, səhər tezdən 8-də məktəbə göndərirlər. Ondan sonra çalışırlar ki, müəyyən illərdən sonra biz universitetə qəbul olaq. Universitetə qəbul olandan sonra artıq biz özümüzü fərqli bir şəxsiyyət kimi formalaşdırma dövründə həyata baxışımız dəyişir. Həmin o çevrə və yaxud da müəllimlərin yanaşması, yaxud da özümüz ətrafımızdakı insanlardan fərqlənmək fikirləri özünü biruzə verir və başlayırıq o zaman fərqli suallar verməyə. Hər kəsin verdiyi suallardan yox, məsələn, Allah varmı, yoxmu? Bundan başqa dinə nə ehtiyac var? Bizi kim yaradıb? Niyə gəlmişik kimi? Bu suallar formalaşır. Həmin o dövrdəki insanların ortaya çıxarkən dedikləri bəzi məqamlar olur ki, məsələn, Allah varsa, niyə bu hadisələr baş verir? Allah varsa, məsələn, niyə biz onu görə bilmirik? Allah varsa, nə bilim, nələr, 3 nöqtələr bunlara əlavə eləyə bilirik. Amma mən bizcədən həmişə dediyim bir anlayış var. Baxın, bu günlərim müəyyən bir yaş keçəndən sonra universiteti bitirən insanlar başlayırıq nə qədər deyək ki, 23 yaşından etibarən 30 yaşı arasında insan nələrsə öyrənməyə. Bu öyrəndiklərimiz də çox cüzi bir bilgi olur və bu bilgi nəticəsində bəziləri Allahın olmadığını iddia edə iddia eləyirlər. Əsaslandıra bilmirlər. Və hətta olduğunu deyənlər də əsaslandıra bilirmi? Əslində çox bəsitdir bunlar. Hər bir şeyin bir sahibi varkən, bu qədər bir kainatın və yaxud da planetin sahibinin olmaması absurd yanaşır. Mən sizinlə tamamilə razıyam. Evet. Allahın varlığını biz yaşarkən, həyatımızı sorğularkən, öz mövcudluğumuzu sorğularkən bu yəqinliyə gəlib çıxırıq ki, Allah var, yaradan var. Oradan bir sual meydana çıxır. Allahın varlığı yəni nə üçün lazımdır? Bu cəmiyyət üçün, bu kainat üçün varlığı harda önəmlidir? Və insanı yaratmaqda məqsədi nədir? Birincisi, bunlar hamısı ayrı-ayrı iki sual oldu. Ancaq mən bir məsələni qeyd edeyim. Məsələn, mən həmişə elmlə bağlı öyrəndiyimiz zaman deyək ki, kimyada. Baxırıq ki, Mendeleyev cədvəlini yuxuda durdu, gördü. Hər fikirləşirik ki, Mendeleyev cədvəlini qurdu yuxuda gördüyünə görə. Və yaxud da Isaac Newtonun başına deyək ki, alma düşdü yerin cazibə qüvvəsinə. Amma bu yanaşmanız yanlışdır. Yəni, hər kəsin başına bu günlərim alma düşə bilər, amma heç kim məsələn deyək ki, Isaac Newton kimi yerin cazibə qüvvəsini kəşf edib ortaya çıxarmaq bizi durlaşdıra bilməz. Düşüncənin hansı yerində səhv edir? Gəlirəm. Məsələn, Mendeleyev ömrünü bu işə həsr edib. Gecə gündüz. Məsələn, mən bu günlərim elmi iş yazıram, hətta yuxumda belə elmi işimi görürəm. Yəni, bunu hər kəs o yuxuda gördüyü anlayışla əlaqələndirib bunu ortaya çıxarmağı mümkün deyil axı. Hər kəs yuxu görürlər. Amma o yuxu ilə əlaqələndirib bunu neysə ortaya demək olmur. Allah anlayışı, baxın, mən
İndi biz müsahibəyə başlamamışdan əvvəl belə, indi gəldiyimiz bir məsələdə, indi yaşadığımız kainat tamam fərqli kainatdır. Çünki niyə? Bizim bu günlərim yaşadığımız yer kürəsi, baxırıq ki, yaşı nə qədərdir? 4,5 milyardır. İnsanlığın burada mövcud olması nə qədərdir? 100-150 min il. Məsələn, bu homoları saldığımız zaman Homo erectus'dur, Homo habilis'dir, Homo sapiens'dir, daha sonra Neandertallar və s. əlavə edirlər. Amma deyirəm ki, baxın, adicə burada bir çaşqanın özündə götürdüyümüz zaman burada 1 kvadrat santimetrdə milyonlarla atom var. Bəli. Amma bu milyonlarla atomun özünün tərkibində protonu var, Yenə də var. onun tərkibində quarkları var, bəli. Quarkların tərkibinə baxırıq, indi məsələn sicim adlandırılan bir anlayış var. Ələm ondan sonrasından gedə bilmişik Məkkəyə. Yaxşı, bunların özləri dayanmadan hərəkət edir və milyonlarla mümkündürsə insanlar birini yarada bilmədiyi halda bu mövcud olan mexanizmi hərəkətə keçirən qüvvəyə nə ad verək? İstəyirsiniz adına Tanrı deyin, istəyirsiniz ilk mühərrik deyin, İstəyirsiniz ulu memar deyin, istəyirsiniz enerji deyin, dediyinizi deyin. Nə istəyirsiniz deyin. Amma bir Tanrı adını burada biz görürük, bir yaradanı görürük. Yaradan insanı yaradır. Yaradandan sonra biz bu sualı verməyə başlayırıq ki, bəli, biz o zaman niyə yaranmışıq? Bu yaranmışıq niyə sualını verməkdən ötəri də biz yaranmalıyıq ki, bu sualı verə bilək. Yaranmadığımız zaman belə bir sual verə bilmərik. Mümkün deyil. Tamam, bu məsələnin bir tərəfidir. Məsələnin ikinci tərəfi də var. Yaranmamışdan öncə biz bu sualı verə bilməzdik. Yaranmışıq, bu sualı verə bilir. Tamamilə doğrudur. Bəs indi biz yaranmışıq, bu sualı veririksə, sizcə bu sualın verilməsi məntiqinə gəlməyimizi də o istəmirmi? İstəsəydi biz heç onu müzakirə edə bilməzdik. Allahın varlığını heç müzakirə etməzdik. Biz də bununla Allah nə istəyir ki, biz onu axtaraq tapaqmı, yoxsa biz ona düzgünmü yanaşaq, biz ona düzgün qəbul edək? Allah niyə məhz özünün varlığını bizim məntiqimizdə sorğuya çəkir? Baxın, birincisi belə bir sorğulamağı görmürük. Sadəcə Allah bizdən istədiyi məsələ yaxşı insan olmağımızdır. Ətrafımızdakı insanlara faydalı insan olmağımızdır. Sizə bu qədərmi? Bu asan məsələ deyil. Biz quarkları danışdıq, atomları danışdıq. Amma biz bunları bilmədən bunun konunda insanın bir yaxşı insan kimi yaşaması mı? Məsələn, iki tərəf var. Məsələsi. Məsələn, biri var, hardan baxırıq məsələyə? O baxış budağına görə dəyişir. Yaradılış. Məni düşündürən həmişə nə olur? Bu zəngin mexanizm var və biz insanlar varıq. Biz insanlar bütün təbiətə öz gücümüzü göstəririk, istismar altında saxlayırıq. Onların hətta devriyyəsinə belə müdaxilə edə bilirik. Yaxşı, biz kimik? Bizim yaradılışımız tamam, aydındır, Allah tərəfindən yaranmışıq. Biz və digər canlılar, cansız əşyalar, külliyatı yaradan Allahdır. Bunu qəbul edirik, hətta dərk də edirik. Tamam, bunu qəbul elədikdən sonra bir sual ortaya çıxır axı. Bu mükəmməl mexanizmlə, yaradılışla nəyə vaqif olmaq istəyir? Nəyə çatmaq istəyir? Allahın burada nəyə çatmağı istədiyini Allahdan ancaq öyrənə bilərik. Allahdan öyrənməyin də yeganə yolu Allaha isnad edilən kitablara baxmağımızdan mümkün ola bilər. Məsələn, Allahın dəyişməz kitabı olaraq qəbul edildiyimiz Qurana baxanda Allahın iki formasını görürük orada bizlə bağlı. Deyir ki, mən ins və cini, yəni insanlığı və insanlığın bilmədiyi digərlərini ancaq Allaha qulluq eləmək üçün yarandığını ibadət edir. Deyir, ibadət başqa bir anlayışdır, qulluq anlayışı başqadır. Çünki orada ibad sözünün qul kimi bəzən tərcümə verirlər. Digər tərəfdə də deyir ki, məsələn, Mülk surəsində sizin hansınızın daha yaxşı olmağınızı sınamaq üçün yaradıldığınızı bildirir. Yaxşı, deyir ki, bizim yaxşı və yaxud da pis olmağımız Allahın Allahlığına təsir eləyirmi? Xeyr. Yaxşı, mən yaxşı insan olsam Allah daha mı yaxşı Allah olur? Xeyr. Yaxşı, mən pis insan olsam Allah daha mı pis Tanrı olur? Xeyr. Bu nə üçündür? Deməli ki, Allah insanları yaradıb. İnsanların insanlara qarşı yanaşması əsas amildir burada. Çünki insanlar bir-biri ilə yaşayırsa, ünsiyyət halındadırsa və biz bir cəmiyyət formalaşdırırıqsa, bu cəmiyyətdə biz yaxşı insan olduğumuz zaman Allahın bizə vəd elədiyi cənnət anlayışını yaşamış ola bilər.
biz həmin o dediyimiz xoşbəxtlik anlayışını o zaman müəyyənləşdirə bilərik. Xeyr, əgər biz başqalarına zərər veririksə, başqalarına problem yaradırıqsa, o zaman biz yaşadığımız həyatı cəhənnəmə çeviririk. Allahın istədiyi bu deyil. Təəssüflər olsun ki, insanlar öz mənfəətləri müqabilində başqalarının həyatlarını heçə saya bilirlər. Amma niyə? Allah bizə deyir ki, adi bir fani dünyadır. Bu dünyada məsələn, insanların özləri belə hər birimiz başa düşməliyik ki, biz nə qədər eləsək də, bu dünyanın bir ölüm tərəfi var. Ölüb gedəcəyik. Allah da bizə deyir ki, siz yaxşı insan olduğunuz təqdirdə, mən bunun müqabilində sizi eyni zamanda əbədi bir həyatla da mükafatlandıracağam. Amma elə olmasanız, başqasına zərər verdiyiniz təqdirdə, bunun qarşılığı olaraq siz özünüz öz cəzanızı alacaqsınız. Bunu Allah da bildirərək bizə bir növ yaşamağın fəlsəfəsini formalaşdırır, mahiyyətini dərk elətdirir ki, siz şəxsiyyət olun, şəxsiyyət kimi formalaşın. Mənim istədiyim sizin özünüzün yaxşı insan olmağıdır. Məsələ budur. Təşəkkür edirəm suala cavabınıza görə. Növbəti suala keçmək istədim. Quran həqiqətən də Allahın mı kitabıdır? Yoxsa bu tarixin bir qismində yaradılmış insanları idarə eləmək üçün bir ideoloji cərəyandırmı? Maraqlı sualdır. Baxın, bu sualı bir neçə dəfə olub bu məsələ ilə bağlı. Məsələn, övladlarım da soruşub bunu və dünənlərimdə bizim bir birlikdə oxuduğum vaxtı ilə 30 il əvvəl sinif yoldaşım da bunu soruşdu. Burada bir məsələ var. Bunu bilməkdən ötəri iki variantımız var. Bir, Quranı açdığımız zaman digər kitablardan fərqlənməlidir, bir işıq çıxmalıdır və yaxud da bir titreşim hiss eləməliyik. Yaxud da baxırıq ki, bu kitabda eynidir. Eyni material. Deyir ki, eyni materiallara çap olunur, eyni çirnəli istifadə olunur, eyni çap maşınlarında bunlar nəşr olunur, dərc olunur. Yəni, yandırdığın zaman ikisi də yanır, ikisində də oksigen daxil olmadığı zaman ikisi də yanmayacaq. Yəni, o zaman necə bilə bilərik bu həqiqətən Allahdan gəlib yoxsa insan yazıb? Birincisi, baxırıq ki, burada insan hansı insan yazıb? Məhəmməd adlı bir şəxs. Baxırıq ki, həmin o kitabda Məhəmmədin bilməyəcəyi məsələlərin olması mümkündürmü? Müasir dövrümüzə baxdığımız zaman bəli, görürük ki, mümkündür. Məsələn, dənizin altındakı qaranlıq dalğaları Məhəmməd Peyğəmbərin bilməsi mümkün deyil. Çünki bu günlərin biz elmi anlayışla bilirik ki, dənizlərin içindəki qaranlıqdakı dalğalar minimum 200 metrdən başlayır. Yəni, insanın rekordu belə 100 metrdən artıq deyil. Heç bir ləvazimat Dallar onu nəzərdə tutursunuz. Bundan başqa Məhəmməd Peyğəmbərin məsələn deyir ki, müxtəlif ulduzlarla bağlı, Embrionla kosmoslarla bağlı, yaradılması ilə bağlı məsələni bilməsi mümkün deyil və digər məsələlər, dediyiniz kimi embrionlarla bağlı və s. Yəni, deməli ki, burada Məhəmməd Peyğəmbər anlayışını da arxa plana atmış oluruq. Bəs nə qalır? Allahın kitabı. Allahın kitabı olduğunu hardan? Yəni, insandan üst bir varlığın yazımı. Bunu necə biləcəyik bəs? Tamam. Baxın, bu kitaba baxdığımız zaman həqiqətən, məsələn, mən ömrümü buna artıq həsr eləmişəm. Görürəm ki, bu kitabın bizim yazdığımız kitabdan fərqi var. Əvvəli biz yazdığımız zaman ön söz, giriş, sonra mövzunu gətirmək, kulminasiyası, nəticələndirmək və s. Burada o yoxdur. Quranın ən axırındakı ayəsindən, surəsindən əvvəlindəki surənin əlaqələndirildiyini görürəm. Ortadan bir ayəni çıxardığın zaman başqa bir yerdən möhtəşəm bir əlaqə var. İnsicam var. Sanki bu, insan bədənindəki hüceyrələrin tərkibindəki həmin o DNT molekulunun bir-biri ilə olan zəncirvari həlqəsini Quran ayələrində eyni şəkildə görür. Bu bizə imkan verir ki, Allahın kitabı olduğunu qəbul. Sadəcə bu deyil. Bu bir tərəfidir məsələn. Ondan sonra ikinci tərəfi. Baxıram ki, məsələn, niyə kimsə deyilsin ki, həmd ancaq aləmlərin Rəbbi olan məxsusdur? Bir insan kitab yazanda niyə belə bir şey yazsın? Və yaxud da niyə axirətlə bağlı məlumatlar verir? Yaxud bizə niyə yol göstərməyə çalışsın? O, baxıram ki, bizi istəyən, yaradanan bizə bir bələdçilik eləmə missiyasını orada görür. Çok güzel. Burada yeni bir sual ortaya çıkıyor. Məhəmməd Peyğəmbərdən sonra insanlıq öz inkişafının həqiqətənmi üst mərhələsinə çatdı ki, Məhəmməd Peyğəmbərdən sonra heç bir bələdçi gəlmir? Möhtəşəm.
Məhəmməd Peyğəmbər özündən sonra, məsələn, özünün istəyərək elədiyi bir şey deyib, bir kitab qoydu getdi. Məhəmməd Peyğəmbərin missiyası nə idi? Həmin kitabı insanlara çatdırmaq. Həmin kitabı insanlara çatdırarkən, həmin kitabda yazılanlara da özü tabi olmaq məcburiyyəti var idi. Özündən yeni bir şey nəsə ortaya çıxarmaq anlayışı yox idi. Yəni bu həmin o kitab bu günləri Məhəmməd Peyğəmbərin apardığı missiyanı davam elətdirir. O kitab artıq həm kitab şəklində, həm virtual formada deyək ki, bizim smartfonlarımızda, həm müxtəlif digital platformalarda, həm müxtəlif virtual aləmdə mövcuddur. Yəni bu olandan sonra Məhəmməd Peyğəmbərdən yeni bir nəyisə gözləməyimiz, yeni bir peyğəmbərin gəlməyini gözləməyimiz nə qədər doğru ola bilərdi? Mən onun doğruluğunu müzakirə eləmirəm. Mən dinşünas deyiləm. Yəni bu onun üçün siz bizim ehrimizdəsiz. Sadəcə olaraq bir insan kimi mən sizi dinləyirəm, növbətim sual ortaya çıxır. Məhəmməd Peyğəmbərdən sonra niyə Peyğəmbər gəlmədi? Yəni bu bir son oldu. Çünki artıq hazırda cəmiyyətimizə baxırıq, həqiqətən də insanların əziyyət çəkdiyini görürük, düzgün yaşam tərzinin olmadığını görürük və insanlar bundan əziyyət çəkir. İndi də lazım deyilmi bizə bir Allah tərəfindən bir Peyğəmbər göndərilsin, ya bir elçi göndərilsin, ya bir öndər göndərilsin bizə. Elçi göndərildiyi zaman insanlar əziyyət çəkməyəcək. Ən azından Allahın adından danışa biləcək. Gəldiyi zaman, baxın, mən sizə bir missiyanı deyim. Elçi gəldiyi zaman Peyğəmbərə, hələn Peyğəmbərliyindən əvvəl Muhammedul Əmin deyirdilər adamlar. Güvənilən, etibarlı Məhəmməd. Elçilik missiyası ilə gəldiyi zaman onu yalançılıqda ittiham elədilər. Niyə? Çünki artıq onların mövcud olan mexanizminə çomaq sokmağa başlamışdı. Onların mövcud din anlayışına əks getməyə başladı. Tamam. Ona görə də Peyğəmbərin gəldiyi zaman həmin o Peyğəmbərlik missiyasına qarşı çıxdılar. Onu öldürməyə çalışdılar. Zaten Zülmlər verir. öncəki peyğəmbərlərin hamısını öldürdülər. Xeyr, heç birini öldürmürdülər əslində. Bəs İsa peyğəmbərin İsa Peyğəmbəri də məsələn yarmağa çəkildi. Çarmıxa deyildi, amma o yenə də çarmıxda öldürülmədi. Çünki öldürülmüş olsaydı Allahın sanki missiyasına yarımçıq qoymuş olar. Və yaxud da onunla bağlı İslamda, ənənəvi İslamda iki yanaşma var ki, güya Yəhya Peyğəmbərlə Zəkəriyyə Peyğəmbəri öldürübdülər. Amma Quran-ı Kərimdə çox maraqlıdır ki, orada Peyğəmbərlərin öldürülməsindən bəhs eləyərkən yaqtuluna sözü gəlir. Yaqtuluna sözü ingilis dilində desək, present continuous tense, yəni indiki davam edici zaman və üstəgəl future tense dediyimiz gələcək zaman. Yəni indiki davam edici zamanda Peyğəmbərin zamanında başqa bir Peyğəmbər yox idi ki, öldürülsün. Yaxud da Peyğəmbərdən sonra Əhzab surəsinin 40-cı ayəsinə görə də yeni bir Peyğəmbər gəlməyəsi idi ki, gələcəkdə gəlmiş olan hansısa Peyğəmbəri öldürsünlər. Orada Peyğəmbərliyin öldürülməsindən getmir, Peyğəmbərliyin nüfuza salınmasından gedir, Peyğəmbərlik missiyasının önünə keçilməkdən gedir. Həmin dövrdə bilirsiniz ki, Misir hakimiyyətlərində, bəli, həmin dövrdə bu tamamilə başqa bir hakimiyyət idi, orada da diktatorların verdiyi zülmün nəticəsi idi. Tək olmayıb, bir çox aydın insanların, məsələn, bizim özümüzün bu repressiya dövründə qətlə yetirildiklərini hamımız bilirik. Yəni, başqa dövrlərdə də olub. İndi gətirim digər məsələyə. Baxın, bəşəriyyət tarixinə baxdığımız zaman, bəli, müxtəlif dövrlərdə Peyğəmbərlər gəlir, müxtəlif dövrlərdə Peyğəmbərlər vəfat eləyib gedirlər, amma nəticə etibarən, onu deyim, Peyğəmbərlərin öldürməsindən bağlı, Yəhya Peyğəmbərlə Zəkəriyyə Peyğəmbərin olduğunu deyirlər belə bir yanaşmanın. Bu, Quranda olmayan bir məsələdir. Yəhya Peyğəmbərin öldürülməsi ilə bağlı bugünkü əlimizdə mövcud olan İncildə istisnat gətirilir ki, həmin o bizim bildiyimiz anlayışda Yəhya Peyğəmbərin öldürülməsi də deyil. Yahudilərin hansısa bir Peyğəmbərləri öldürməsi ilə bağlı öz kitablarında olan məsələlər də yenə dediyim kimi Peyğəmbərlik anlayışı nüfuzdan salınmasıdır. Çünki bir insanın qətlə yetirmək, öldürmək, edam eləmək o insanı fiziki olaraq aradan qaldıra bilər, əksinə düşüncələrinin daha geniş vüsət almasına təkan verə bilər. Çox gözəl. İndi gələm deyəcəm məsələyə. Peyğəmbərlik niyə bitdi? Məsələn, eyni zamanda başqa bir şeylər də deyə bilərik ki, bu günlərim bir insan, mən orta məktəbə oxuyandan sonra, attestat alandan sonra təkrar orta məktəbə gedib oxuya bilmərəm. Artıq bu dövr mərhələ bitdi. Və yaxud da mən artıq ömrümüzün biz doktoranturada oxuyanda deyirlər ki, siz ömrünüzün axırıncı tələbəlik dövrünü oxuyursunuz. Bundan sonra tələbəlik anlayışı yoxdur.
doktoranturada. Amma mən məsələn özümü ömür boyu Quran tələbəsi hesab edirəm. Bunun başqa bir adı ola bilməz. Çünki öyrənməyə talibəm, istəyirəm, öyrənirəm. Və orada yəni bir anlayış var ki, istəsən də artıq bu tələbəlik dövrü deyil. Ona görə sənə nə deyirlər? Başqa bir missiyanı həyata gəlir ki, artıq tələbəlik dövründə yox, müəllimlik dövrü olaraq insanlara bildiklərini, öyrəndiklərini çatdırmağa çalışmalısan. Yəni təsəvvür edin, biraz əvvəl dediyim kimi yer kürəsi yer planetinin yaşı 4,5 milyard ildir. Amma insanın yaşantısı 100-150 min ildir. Yəni insan o zaman bu mərhələlərdən keçəndən sonra, yəni yer kürəsi insanın yaşaya biləcəyi vəziyyətə gələndən sonra insanın burada yaranması, yaradılması və yaşamasına uyğun gələndən sonra biz geriyə dönmə anlayışımız mümkün olmur. Məsələn, bu günlərin buzlar dövrünü gətirməyimiz mümkün deyil. Bilirsiniz hansı təzadlarla qarşılaşırıq? Düşündüyümüz zaman insanlığın yaradılışı barədə, onun tarixi barədə elmə bəllidir tarix və biz onu danışırıq. Niyə insanın yaradılışından çox-çox sonra bu dinlər yaranır və Quran nazil olur, peyğəmbərlər gəlir. Yəni insanın ilk yaradılış zamanı onların olması düzgün deyildimi? Bu birinci malımın O zaman bu sualla olub devam edir. Deməli, baxın, sizin dediyiniz bir iddiadır. Əsaslandırılmış amma iddia deyil. Çünki niyə bunu deyənlər özləri bunu əsaslandıra bilərək demirlər ki, ilk insan var idisə, din yox idimi? Var idi. İlk insan kimdir? Bugün. Bununla bağlı konkret olan bir anlayış yoxdur. Amma mövcud olan din anlayışına baxdığımız zaman insanın yaradılışından etibarən insana Allah din göndərir. Din nədir? Din insan sırf ibadət eləməsi, hansısa ritualları həyata keçirməsi deyil. Din insanın həyatının düzgün yaşamasına, həyatını asanlaşdırmasına yön verən, bələdçilik verən bir mexanizmdir, bir sistemdir. Biz sanki bilirsiniz necədir? Biz bu günləri deyək ki, yol hərəkət qaydalarını öyrənmişik, maşın sürməyi, avtomobildə istifadə eləməyi bilirik. Sonra da otururuq, yolu tanımasaq, neyniyəcəyik, hara gedəcəyik? Bu bir navigatordur. Adları fərqli ola bilər bu cür. Məsələn, həmin o navigatoru açırıq, sizin bildirdiyiniz bu yerə gəlmək üçün mən orada istifadə eləyərək gəlirəm. Mənim işimi asanlaşdırır. Mənim həyata baxışımı asanlaşdırır. Din mənə həyatda bu müxtəlif həyatda niyə varam, niyə yaşayıram, niyə buradan gedirəm, hara gedirəm, gedəndən sonra nə olacaq, niyə övlad dünyaya gətirirəm, bu övlada qarşı sevgim hardan qaynaqlanır, niyə bunu mən yetişdirməliyəm, niyə böyütməliyəm, niyə insanlara qarşı ədalətli, yaxşı insan olmalıyam anlayışını bizə verir. Niyə mən fədakar olmalıyam, niyə mən insan olaraq bu dünyada yaşamağın mahiyyəti nədir, bunu bilməliyəm. Deməli, bunu öyrət. Çox gözəl. O zaman növbəti bir sualımıza keçək. Rəhman, Rəhim olan Allahın adı ilə başlayan Quranda niyə Allahdan qorxmamızı orada söyləyirlər? Allahdan qorxun. Tərcümələrdə hərdən oxuyanda rastıma gəlir. Orada yazılır Allahdan qorxun. Yəni biz müsəlmanlar, insanlar həqiqətənmi Rəbbimizdən qorxmalıyıq? Yoxsa onu sevməliyik? Gözəl sual əslində bu. Təşəkkür edirəm sizə də. Həqiqətən Rəhman, Rəhim dediyimiz anlayış Allahın bir şəxsiyyət vəsiqəsidir sanki. Allah özünü bu cürə təqdim eləyir. Məsələn, Allahın başqa adları da var. Ayələrdə o keçid surələrindən əvvəl öyrənilənlər sadəcə Tövbə surəsinin əvvəlində yoxdur. Onu da əvvəlki surə ilə əlaqələndirirlər. Bir də Quran-Kərimdə Nəml surəsində gəlir bu ayə. Allah özünü bu cürə təqdim eləyir. Bu cürə bilməyimizi istəyir. Yəni, yaxşı, həqiqətən Rəhman olan, Rəhim olan, mərhəmət sahibi bir Allahdan niyə qorxmalıyıq biz? Yəni, qorxan insan həqiqətən qorxduğuna qarşı səmimi davrana bilər əsla. O zaman Allah bizdən haşa, ikiyüzlü olmağımızı, münafiq olmağımızı, göründüyümüz kimi olmamağımızı mı istəyir? Təbii ki, xeyr. Deməli ki, burada nədir? Məsələn, bu mənə həmişə düşündürüb. Məsələn, xristiyanlığa baxdığımız zaman özlərini necə təqdim eləyirdilər? Evangeliya dediyimiz İncil kitabını müjdə olaraq, sevinc olaraq bəxş elədiyini qeyd edirdilər. Amma Quranla bağlı, İslamla bağlı gəldiyimiz zaman görürdük ki, insanları gülərüz olmağın əksinə daha bədbin, daha qaşqabaqlı və insanları qorxutmağa çalışan bir təsəvvürü yaratmağa cəhd edibdilər. Və bu günlərimdə dünya mediasına baxdığımız zaman İslamla əlaqəli göstərilən, nümayiş etdirilən
həmin o kadrlarda əsasən insanların müsbət mənada təsirdən düşə biləcək deyil, tam əksinə insanları çəkindirən, iyrəndirən, qorxudan bir görüntülərə şahid olur. Halbuki Qurana baxdığımız zaman görək ki, Quranda Allah bizim qorxmağımızı istəmir. Və niyə elə tərcümə olunur? Bu insanların bilirsiniz necədir? Qorxu ilə insanları idarə etmək istəklərinin bir nəticəsidir. Bunun özü Allaha qarşı çıxmaq. Bəli, Allaha qarşı çıxmaqdır. Çünki ona görə həmişə bu sözü işlədirəm ki, bu gün insanlar Allahın dininə paralel bir din formalaşdırıbdılar. Allahın adını qoyduğu dini özlərinin formalaşdırdığı dinin adına qoyub insanlara İslam axırı formalaşdırır. Çox gözəl. İslam öncülləri, İslam alimləri, mütəfəkkirləri bu cür müdaxilələrimi deyim, bu cür yanaşmalarımı deyim, necə mühafizə edirlər? Necə qarşı çıxırlar? Baxın, o qarşı çıxanlar Elə bilmək. qarşı çıxanların çoxuna bu günlərim Allah rəhmət eləsin deyirik. Çünki bu qarşı çıxanlar, ənənəyə qarşı gələnlər, axına qarşı hərəkət edənlər təəssüflər olsun ki, cəmiyyətlər tərəfindən məhv edilir. Qətlə yetirilir. Kitabları qadağan edilir, yandırılıb. Cəmiyyətdə insanlarla ünsiyyət qurmalarının qarşısı alınıb. Onların səsi boğulub. Bunlar çünki sadəcə Azərbaycanımızda deyil, məsələn, dünyanın, demokratiyanın bu günlərin öncülü rolunu oynamağa cəhd edən Amerikanın özündə belə olur. Məsələn, Malcolm X öldürüldü, qətlə yetirildi. Ondan başqa özünün başqa cür bir rəsul deyə adlandırılan Rəşad xəlifə, məsələn, Arizonada onun qətlə yetirildiyi məsciddə oldum, səhər namazından qətlə yetirildi. O da fərqli bir fikir yanaşması təqdim edir. Demirəm doğrudur, yanlışdır, orasına girmirəm indi. Ancaq məsələnin digər tərəfi var. Yəni bu günlərim məsələn Səudi Ərəbistanda müəyyən bu fikirdə olan insanlar var ki, onları da həmin oradan qrupdan, lejə deyilən qrupdan çıxardırlar. Onların internet resurslarına, imkanlarını məhdudlaşdırırlar. İnsanlarla əlaqə qurmasına imkan vermirlər. Sanki bir azad həbsxanada yaşamağa məcbur eləyirlər. İndi gəlin digər məsələyə. Baxın, Qurani-Kərimdə qorxun kimi tərcümə edilən əsas sözlər nədir? Biri xavfdur. Bizim Azərbaycan dilində işlətdiyimiz o xavf. Digəri xəşyətdir. Digəri də məsələn təqva sözünə verirlər. İttəqullah. Məsələn, bugün hər həftə cümə günləri imamların xutbələrinə qulaq assanız, İttəqullah deyirlər. Allahdan qorxmağa dəvət edirlər. Həmişə bu mənə qəribə gəlib. Niyə bizi Allahdan qorxmağa dəvət edirsiniz? Niyə Allahı sevməyə dəvət eləmirsiniz? Niyə bizi Allahın buyurduqlarına uyğun olaraq yaxşı insan olmağa, faydalı əməl sahibi olmağa dəvət eləmirsiniz? Qorxaq, nə qədər qorxacağıq? Biz övladlarımızın, şəxsən mən heç bir zaman heç valideyndən qorxmağa belə səslənmirəm. Məsələn, çox rahatlıqla mənim 8 yaşındakı övladım etiraz eləyə bilir mənə. Axı qorxu ilə səmimi sevgi ola bilmir. Mümkün deyil. Ona görə oradakı, baxın, sözlərin hamısına təsəvvür edin, xəşyət sözünün mənası bir insana və yaxud da hər hansısa bir yaradana sevgini itirmək qorxusudur. Məsələn, bir insan yoldaşına sevgisini itirmək qorxusu ola bilər. Bir insanın müəlliminin hörmətini itirmək qorxusu ola bilər. Yəni, və yaxud da iş yerində insanların bir-birinə olan sayğısını itirmək qorxusu. Bu qorxu deyil. Onda tərcümə olmadığını bilir. Bəli. İttəqullah sözündə, təqva sözünü götürəndə, bu sözün kökündə ərəb dilində müxtəlif mənaları olsa da, heç birində qorxu mənası yoxdur. Amma qorxu kimi tərcümə eləyirlər. Çünki bu baskı ilə, təzyiqlə, zorakılıqla insanları idarə eləməyə çalışırdılar. Amma artıq o dövr deyil. Amma xristiyanlığı da, onu da deyim, bayaqlarım sözümün əvvəlində demişdim. Xristiyanlığı da məsələn sevgi dini kimi təqdim edirlər, amma biz bilirik ki, yəni mövcud anlayış belə nə qədər təqdim eləsələr də, nə qədər bunun PR-ı ilə məşğul olsalar da, həmin mövcud olan anlayışda da İncil kateqoriyasına baxdığımız zaman insanlara nə qədər zülm verdiklərinin şahidi olur. Çox gözəl. Eşad müəllim, belə bir növbəti sualımız var. Quranı təhrif etmək mümkündürmü insanlar tərəfindən? Təbii ki. Baxın, Quranın təhrif eləməsi mümkün deyil, amma fərqli şəkildə təqdim edilməsi mümkündür. O düzdür. Təbii ki, yanlışdır. Çünki niyə bu yanlışları bu gün yaşayırıq? Siz bunu niyə görə soruşdum mən sizdən? Mən bildiyim qədərilə Məhəmməd Peyğəmbərə ilk nazil olan surə Ələq surəsidir. Amma
Quran başlayır Fatiha surəsindən. Bunun özü elə qəbul oluna bilərmi ki, burada təhrif var? Yoxsa sıralamada əhəmiyyət daşımır? Bu ənənəvi yanaşmanın nəticəsində mən də həmişə bunu qəbul eləmişdim, belə bilirdim ki, ilk nazil olan Ələq surəsinin ilk 5 ayəsidir. Bəli. Amma məsələn tam surə olaraq qəbul edən Fatihə surəsi olaraq bildirilirdi. Ona görə məsələn Ələq surəsi 19 ayədən ibarətdir, amma ilk 5 ayəsi gəlib. Ondan sonraki dövrlərdə gələn ayələr sonradan həmin o surənin ardına yerləşdirilib. Amma Fatihə surəsi tam gəlib deyə bizə öyrədilib həmişə. Amma Qurana baxdığımız zaman Quranda belə bir anlayışın olduğunu görmürük ki, birinci hansı surə gəlib, ikinci hansı gəlib, axırıncı hansı gəlib. Yəni belə bir sinifləndirmə yoxdur əslində. Çünki elə bir sinifləndirmə olmuş olsaydı, məsələn deyək ki, Məkkə dövründə gələn ayələri ayırıbdılar, surələri ayırıbdılar, Mədinə dövründə gələnləri ayırıbdılar. Mən o zaman belə bir qarşımıza bir anlayış çıxır ki, bundan mənə nə? Mən müasir dövrdə mən niyə hansı ayənin, surənin Məkkədə, hansı Mədinədə nazil olduğunu bilməliyəm. Mən o kitaba baxdığım zaman görməliyəm ki, bu kitab 21-ci əsrdə yaşayan Ülviyə, Elşada nə deyir? Bunun həyatının asanlaşdırılması üçün hansı bir bələdçilik missiyasını yerinə yetirir? Bu olduğu zaman bəli, tamam fərqli yanaşır. Amma mövcud olan anlayışa, məsələn deyək ki, bununla bağlı məşhur müsəlman alimlərindən biri Suyutinin Əl-İtqan fi Ulumul Quran deyə məşhur bir 2 cildli əsəri var. Orada belə bir anlayışlar var. Sonra məsələn nüzul səbəbləri deyilən anlayışlar var. Sonra hansı ayələrin əvvəl sonra gəlməsi ilə bağlı var və bunların özləri belə müsəlman alimlər arasında dəqiqləşdirilmiş bir forması yoxdur. Çox gözəl. Ona görə də mövcud Quran, mövcud olan yanaşması, mövcud olan başdan axıra qədər olan ayələrə baxdığımız zaman mən bu ayələrin mənə hansı formada cavab verdiyini düşünürəm və bunu verərkən də o ayələri hansısa paragraflardan qopararaq deyil, kontekstdən çıxararaq deyil, hamısının bir-birinə əlaqəli olduğunu və bu əlaqələrin də mənim həyatıma nümunə olduğunu oradan görə bilirəm. Elşad müəllim, növbəti bir maraqlı sualımız var. Təbii ki, bu sualların bir qismi bizim dinləyicilərimiz tərəfindən bizə ünvanlanmışdır. Olduğu şimdi oxuyuram sizin. İslamı idarə edən öncüllər, alimlər, aydınlar. Yəni ehtiyac varmı ki, onun izahı üçün hansı əlavə hədislərdən ibarət bir kitablara, toplulara, yəni yer açsınlar və bunlar vasitəsilə Quranı izah eləməyə çalışsınlar. Buna ehtiyac varmı? Bu sualın birinci tərəfi. İkinci tərəfi, bu yəni düzgündürmü ki, Quranı zaten bizim Allah tərəfindən göndərilib Quran və biz bunu oxuyuruq. Ehtiyac varmı əlavə hədislərə, onun içərisindən izahatlara? Maraqlı bir sualdır yanaşmada. Əslində bu saatlarla danışa biləcəyimiz bir məsələdir. Quranın heç bir zaman başqası tərəfindən şərhinə ehtiyac yoxdur. Və bu niyə çoxlu hədis yoxdur? Çünki Allahın kitabına heç nəyi əlavə eləyə bilməyənlər Peyğəmbərin adından hədislər uydurub insanları bu şəkildə istiqamətləndirib, yönləndirib idarə eləməyi özlərinə qarşılarına hədəf kimi qoydu. İslam camiyyəsi buna niyə icazə verir? Təəssüflər olsun ki, İslam camiyyəsi də həmin o hakimiyyətlərin quluna çevrildiyinə görə, quluna çevrildiklərindən görə həmin o anlayışdan ortaya çıxa bilmədilər. Misal üçün, sizə bir şey deyim. Məsələn, bir layihə olaraq həyata keçirilən yanaşma olur. Deyək ki, Ülvi Kazıma deyirlər ki, sən Peyğəmbərin tarixini yazacaqsan. Məsələn, İmam Abanifəyə deyirlər ki, sən İslam fikrini yazacaqsan. Birinə deyirlər ki, sən hədislərlə bağlı anlayışı yazacaqsan. Birinə deyirlər ki, sən Siyər kitabını, məsələn, İbn Hişama deyirlər ki, bunu yazacaqsan. Və yaxud da Müqatil bin Süleymana deyirlər ki, sən Quran təfsirini yazacaqsan və onunla yaxşı da qonorar ödəyirlər. Və adamlar həqiqətən o cəmiyyətdə nə olur, sabahların ən ülvi bir anlayışa çevrilir və onlar o kitabları yazırlar, dövlət qoruyur və günümüzə qədər gəlib çıxmasına imkan yaranır. Yəni indi bunun başqa bir tərəfini götürək. Məsələn, biz elə müasir dövrümüzdə belə gündə olan bir məqamı qeyd edib, adicə günümüzdə bir məsələ gündəmə gətirilir ki, Səməd Vurğun böyük şairidi deyildi. Niyə? Çünki SSR dövründə o partiya ilə bağlı yazdığı şeirlər var və s. Biz məsələni bəzən gətirib elə bir yerə çıxardırıq ki, həmin o dövrün tələblərini nəzərə almadan, həmin o mövcudluğunun əsas gətirmədən fərqli bir sferada bunu qələmə alırıq. Məsələn, amma Quranın anlayışı, yanaşması odur ki, Quran
həm 7-ci əsrdəki insanlara müraciət eləyir, həm 21-ci əsrdəki insanlara müraciət eləyir, həm də 35-ci əsrdəki insanlara müraciət eləyəcək. Ona görə də amma hədislər dediyimiz anlayış belə deyil. Hədislər insanları idarə etmək üçün idarəçilər tərəfindən, hakimiyyətlər tərəfindən, iqtidarlar tərəfindən ortaya atılmış və bunu eləyən insanlara da göz üstündə tutulan bir fikir formalaşdırıblar. Günümüzə qədər də onlar elə gəlib çıxıb. Yəni Və belə də davam edir. təəssüflər olsun, niyə? Çünki əksinə düşünən insanlar məhv edilir. Həmin dövrdə internet yox idi. İndi deyək ki, internet var ki, biz hər hansısa bir sosial şəbəkələrlə öz etirazlarımızı və yaxud da fikirlərimizi, düşüncələrimizi paylaşa bilirik. Bugün əgər bir insana Ülvi Kazımın fikirləri varsa, düşüncələri varsa, bu düşüncələr də insanların maariflənməsinə səbəb olursa, bunu da eləmək üçün əlindəki imkanlar, televiziya imkanları yoxdursa, sosial şəbəkələr yoxdursa, internet resursları yoxdursa, necə eləyəcək? Əgər kitabı da qadağan olunursa, necə eləyəcək? Sizin fikirləriniz çox maraqlıdır və növbəti bir suala vəsilə yarat. Sizin fikirlərə baxanda onda belə demək olar ki, deizmin yaranması məhz bu cür hadisələrdən irəli gəldi. Ki, sırf Allahın varlığını qəbul edirlər və digər varlıqları qəbul edilmir. Bu da maraqlı sualdır. Əslində bu nətərdir? Baxın, bu sosial şəbəkələrin ortaya çıxmağı deizmin daha da yayılmasına, agnostizmin daha da geniş vüsət almasına səbəb oldu. Onu da deyim niyə? Çünki insanlar həqiqətən oxumadığı zaman, bəzi insanlar bundan bilərəkdən, qəsdən müəyyən məsələləri kontekstdən çıxararaq təqdim elədilər. İnsanlar artıq bunu sorğulamağa başladılar. Sorğulamağa başladıkları zaman baxdılar ki, insanların, həmin din adamların verdikləri cavablar həmin şəxsləri qane eləmir. Qane eləmədikləri təqdirdə bunları etiraz əlaməti olaraq özlərini deist adlandırdılar. Məsələn, mənə özünü deist adlandıran bir televiziya kanalının rəhbəri ilə bir görüşümüz oldu. Dedim, mən digər kitabları oxumuşam, deistliyi belə qəbul eləmişəm. Dedim ki, incimiyim, mən sizə bir şey deyim. Mən doktoranturada oxuyanda Tövratı deyilən, məsələn, Tanar kitabını və yaxud da İncil deyilən həmin o müqəddəs kitab anlayışını oxuyub tamamilə bitirdik və onların şərtləri ilə bir yerdə, yəni təsirlərlə birlikdə. Sizin bu kitabları oxuduğunuza inanmıram. Dedim, əgər oxuduğunuzu indi eləyirsinizsə, bir neçə sual verə bilərəm. Sual verdim, heç birindən xəbəri yoxdur. Demirəm, amma bilmir. Benim xəbəri yoxdur ümumiyyətlə. Və ondan sonra həqiqətən gördüm ki, bu deizm anlayışı mövcud din anlayışına etirazın bir əlaməti olaraq ortaya çıxır və haqlıdırlar müəyyən qədər. Niyə haqlıdırlar? Bu ən asan yoldur. Ki, etiraz eləyirəm, inkar eləyirəm, mən deistəm. Amma ağıllı deist ona deyərdim ki, həmin o kitabları da araşdırar, əslindən baxar, görər ki, bugünkü insanlara təqdim edilən İslam anlayışı əslində həmin o anlayış deyil. Misal üçün, özünü ateist adlandıran bir insanla söhbətimiz oldu və dedim ki, gəl bu söhbətimizi bir video çəkərək insanlara təqdim edək. Adam etiraz elədi. Niyəsini də belə deyim. Özü cavab verdi. Dedi ki, bax, mən əlimdə tuturam ki, məsələn, Meyrat anlayışına, Peyğəmbərin hansı göyə çıxmasına etiraz edirəm, onun gülünc vəziyyətdə təqdim edirəm, istehza edirəm. Deyirəm ki, Peyğəmbər skapandırla mı çıxdı və yaxud da çıxanda orada oksigen var idimi, yox idimi? Sonra bu necə bir anlayışdır ki, Peyğəmbər Allahla sanki bir bazarlıq eləyir, alış-veriş eləyir, namaz ay 50 dəfə oldu, sonra qalxır, gəlir, düşür, 20-yə düşür, 15-ə düşür və s. peşə razılaşırlar. Musa Peyğəmbər deyir ki, mənim cəmiyyətim qəbul elədi, eləmədi, qaydanda plan yerə gəlir, orada sonra ki, Burak adlı bir at olur və s. Mən deyir, bunları deyirəm, əsas gətirirəm, sənlə danışanda sən deyirsən ki, Quranda meyrac yoxdur. Mənim dediyim hər bir şey, gətirdiyim argumentlər əsassız olur. İndiyə qədər insanların içində təqdim elədiyim bir yanaşmanın artıq o bünövrəsi çökür. Çökən bünövrə ilə mən səninlə o zaman nəyi müzakirə edeyim? Sonra bir məsələn digər tərəfi qalır. Bunu niyə başqaları demir? Baxın, bunun özüm belə yanlışdır. Məsələn, hər kəsdən hər şeyi dediyini gözləmək mümkün deyil axı. Bu günlərim günümüzdə belə ixtisaslaşma var. Məsələn, hər bir sahədə, tibb sahəsində elə bir sahələr artıq ixtisaslaşıb ki, insan dəhşətə gəlir və həkimlərin belə özləri hər biri o ixtisasın adını bilmirlər bəzən. Bilməmələri də normaldır. Niyə? Çünki onlar da öz sahələrində mütəxəssis olurlar, ekspert halına gəlirlər. Amma din anlayışında da belədir. Məsələn, bu günlərim mən məsələn dinlər tarixçisi olaraq deyə bilərəm ki, mənim bir elmi rəhbərim özü qeyd edir ki, mən dinlər tarixində xristianlıq üzrə mütəxəssisəm. Xristianlığın da müasir dövrü deyil, ilkin dövrü
ilk dövrləri üzərində ixtisaslaşmışam. İlk dövrlərində də deyir ki, Pavel üzərində ixtisaslaşmışam. Məsələn, başqa biri deyir ki, mən protestanlıq üzərində ixtisaslaşmışam. Biri deyir ki, mən Yahudilik üzərində. Yahudiliyin biri var müasir dövrlərindən, biri də deyir ki, mən keçmiş qədim dövrlərlə mütəxəssisləşmişəm və ona görə dedim İbrani dilini, Arami dilini öyrənmişəm. Biri gedir, məsələn, İsraildə qalır, İbrit dilini öyrənir. İxtisaslaşma budur. İndi gələm digər məsələyə. Baxın, bu günlərim insanlar rahatlıqla texnologiyadan istifadə edə bilirlər, uşaqlarımız belə. Əvvəllər bizə möcüzələrlə, nağıllarla, ay filancaz uçdu, qaçdı, bu nə elədi, o nə elədi deyənlərə telefon kameraları çıxandan sonra bu möcüzələri görə bilmirik artıq. Belə. Hamısı aradan qalxdı. Çünki insanları bu cür yanlışlarla yönləndiribdilər və qorxu ilə və yaxud da nağıllarla bir növ din anlayışını formalaşdırıbdır. Amma bu günlərin din əslində baxırıq ki, bizim nağıllara ehtiyacımız olmayan, tam əksinə Quranda bildirilən həmin o qissələr, hekayələr bizim həyatımızda tətbiq eləyə biləcəyimiz, həyatımızda nümunə götürə biləcəyimiz, həyatımızda hansı məsələlərdən uzaq dayana biləcəyimiz məqamlarla əlaqəlidir. Bu bizim həyatımıza yön verir, istiqamət verir, bələdçilik eləyir. Bu olduğu zaman asan olur, rahat. Rahat olur. Amma digər tərəfdən hədislər dediyimiz anlayışda hansı hədis? Elə hədislər var ki, Quranın birbaşa olaraq ziddir. Elə hədislər var ki, Peyğəmbərin şəxsiyyətini ortalığa çıxarmağa və onu bir kişi formatında daha üstün göstərməyə çalışırlar. Bundan mənə nə? Və yaxud da bəzən də həlim hədisləri qoyuram bir qırağa. Qurana elə tərcümələr verirlər ki, insanın həqiqətən gözü bərələ qalır. Məsələn, deyirlər ki, güya Allah insanları cəza olaraq meymuna döndərdi. İnsanları cəza olaraq, məsələn, deyir ki, donuza döndərdi. Baxırsan, burada söhbət nə donuzdan gedir, nə deyir ki, meymundan gedir, nə insanların ona çevrilməyindən bəhs olunur. Tamamilə fərqli bir məsələdir, amma digər bu insanlar onu izah eləyə bilmirsiniz. Adamlar o qədər qəlibləşmiş anlayışı qəbul eləyir ki, bu qəlibi sındırıb çıxa bilmirlər. Tamam, çox maraqlıdır. İslam adından danışan insanların yanlış danışdığını iddia edirsiniz, söylüyorsunuz. Yəni ki, bu hədislər yolundan olsun, Quranın təsviri yolundan olsun. Bəs yaxşı, bu belədirsə və hər bir İslamın mövcud olduğu ölkələrdə də hamısında da bu cürdürsə, belə qələmə alınırsa, bu İslamiyyəti qoruyan, sizin dediyiniz həqiqi İslamiyyəti qoruyan bir camiyə varmı, bir kurum varmı, bir necə deyim, alimlərin, aydınların toplandığı bir beynəlxalq hansısa bir konferanslar olurmu, müzakirələrə çıxılırmı bu mövzular? Burada məsələn belə qoyaq, təsəvvür edin ki, bu günləri hər bir sahə üzrə simpoziumlar, konferanslar təşkil olunur təbii ki. Amma bunlar hamısı ixtisaslaşmış məsələlərlə bağlıdır. Məsələn, bir dəfə ola bilər ki, qurban mövzusu araşdırılır. Qurban mövzusu araşdırılarkən Yahudilikdə qurban nədir, Hinduizmdə qurban nədir, Buddizmdə qurban varmı, hansı mənada istifadə olunur, İslamdakı qurban nədir, filan məzhəblərdəki qurban anlayışı nədir? Təbii ki, bir simpoziumlar olur. Müzakirə edilir. Mütəmadi mi olur? Yox. Mütəmadi olur. Məsələn, amma bu bilirsiniz ki, simpoziumlar, məsələn, indi mən birində iştirak eləyəcəm. Faktiki olaraq aprel ayına qədər minimum müəyyən məsələləri yazıb göndərməlisiniz. Amma qəbul ediləndən sonra bu oktyabrda həmin o simpoziumda iştirak eləyəcəksə, ildən bir dəfə, 2 dəfə, məsələn, ixtisas sahəsi ilə bağlı olur. Onu belə çıxarışa gələ bilərik ki, müraciət olunan bəzi aktual məsələlər simpoziuma çıxarılmır. İcazə verilmir. Niyə? Çünki orada da jürilər olur. Həmin o jürilərin verdikləri qərarlar olur. Jürilər də həmən xeyr, sadəcə onlar çalışırlar ki, elm adamları olanda, biraz daha obyektiv olanda həmin o məsələlər gündəmə gətirilsin. Hər bir insan öz çıxışında bunu deyə bilər. Amma hər bir məsələ gündəmə gətirilmir. Çünki bu sahədə o qədər məsələlər var ki, ortalığa çıxarıla bilmir. Məsələn, mənim iştirak eləyəcəyim inşallah dinlər tarixi ilə bağlı bir məsələdir. Dinlər tarixindəki bu iznik konseyi deyilən xristianlıqdakı bir anlayışla bağlıdır. İndi mənim danışdığım məsələləri burada gündəmə gətirmək mümkün deyil. Bununla bağlı məsələn deyək ki, Türkiyədə Diyanət İşləri Başkanlığı var. O imkan verirmi bu məsələ? Xeyr, çünki onlara
Türkiyədə mövcud olan minlərlə məsciddə, yüz minlərlə məsciddə hər həftə cümə günü oxunmalı olan müəyyən xutbələr var, onlar oxunur. Onlardan kənara çıxa bilmərsən, çıxdığın zaman onlarla bağlı müəyyən inzibati cəza tədbirləri həyata keçir. Bu təhrif deyilmi? Əlbəttə təhrifdir. Eyni şey Azərbaycanımızda da var. Məsələn, bu günlərim hər hansı bir imam cümə günü çıxır, əlində yazılmış kağızı oxuyur, ondan kənara çıxmır. Deyir ki, çıxsa da nəyə çıxacaq? Danışdıqlarını çaş hamısını çəkib ortaya qoyur. Bu öncədən düşünülmüş siyasət kimi. Təbii ki, təəssüflər olsun ki, elədir. Amma mən deyirəm ki, baxın, əgər ildə 52 həftə varsa, hər həftədə insanlar özləri öz ciblərindən xərcləyib, vaxtlarından sərf edib, bu təlim deyə biləcəyimiz məscidlərə gedirlərsə, bu xutbəni düzgün şəkildə təlim versələr, insan həqiqətən bir ildə hər hansı bir sahədə müəyyən biliklərə sahib ola bilər. Amma gedir insanlar orada hər dəfə eşitdiyi eyni və yaxud da yorucu, mənalısı olmayan, bəzən nə bilim, fərqli sferalara çəkilə biləcək sözləri eşitməkdən bezir. Bəzən mən orada oturmuşam, əleyhimdə üzümə baxa-baxa əleyhimdə danışır. Sadəcə o mikrofondan danışdığına görə etiraz eləyə bilmirsən, qalxıb oradan çıxıb gedə bilmirsən. Ona görə qulaqçıqla bəzən elə olur, gəldiyimiz yerdə sonra qulaq asmamağa çalışırsan. Çox gözəl. Elşad müəllim, İslam bugünkü cəmiyyətimizi, insanlarımızı necə görmək istəyir? Necə olması gərəkir bizim insanların? Çox gözəl. Baxın, Müsəlmanların deyək. Bizim bir məsələmiz var ki, biz coğrafi olaraq özümüzü müsəlman adlandırırıq. Tək biz yox. İslam dediyimiz anlayış bizə nə istəyir? Quranda Allah bizi bildirir. Oxumağımızı istəyir. Ədalətli olmağımızı Yeyib oxumağımız dərkən Quranı mı oxumağımızı istəyir, yoxsa elmlə məşğul olmağımızı istəyir? Quranı oxumaq məsələsi deyil. Oxumaq dediyimiz geniş bir məfhumdur. Yəni, əlbəttə, sadəcə bilirsiniz necədir? Biri var, bu günlərim elə bir dövrdə yaşayırıq ki, Google həzrətləri artıq insanların bütün bilgi dağarcığından daha çox biliyə sahibdir. Əsas bu günlərin bu bilgi deyil. Bu bilgini təhlil edib, həmin o bilgi, necə deyim, bu ifadəni işlətmək istəmirəm, bilgi bolluğu deyim, yüngül ifadə ilə, oradan lazımlı, faydalı bilgini götürüb, o bilginin üzərindən daha gözəl bir işlər qurmaqdır. Yoxsa bugün bilgiyi əldə etmək çox asandır. Mən oturduğum yerdən rahatlıqla Amerikadakı bir kitabxanaya girib, oradakı kitabxananı yükləyə bilirəm. Və yaxud da Rusiyada girib 1765-ci ildə yazılmış məsələn hər hansı bir kitabı öz bilgi sayarıma indirə bilirəm. Və yaxud da bu bilgi olmağı ilə deyil, həmin o bilgini necə istifadə eləməyimizlə bağlıdır. Ona görə bilik hər nə qədər güc olsa da, həmin o gücü düzgün şəkildə istifadə eləməyimiz bir ədalət anlayışı var təbii ki. Ona görə İslam bizdən istədiyi anlayış odur ki, bugün biz əlimizdən və dilimizdən başqasına zərər görməyəcəyi bir insan olaq, adam olaq və bu adamlığımızı insanlara və insanlığa sirayət elətdirək. Çox təşəkkür edirəm. Son iki sualımız qalıb. Çox təşəkkür edirəm sizə. Son iki sualımız qalıb. Onları səsləndirmək istərdim. Məhəmməd Peyğəmbərə qədər hər hansı bir firqələr yox idi. Ondan sonra yaranan bu firqələrə necə baxırsınız? Bunlar öz-özlüyündə hansı düzgündür? Bu firqələrin əsl müsəlman bu firqələrdən hansının arxasınca getməlidir? Yoxsa heç birini qəbul eləməməlidir? Buna bir zəhmət olmasa. Elə ən axırda dediyiniz sualın axırın hissəsinə qatılıram ki, heç birini qəbul eləməməlidir. Çünki firqələşmək bizi bir-birimizdən ayırır, bizi başqalaşdırır, bizi özgələşdirir. Bizi hətta bəzən bir-birimizə qarşı düşmən halına gətirir. Ona görə də Allah Quran-Kərimdə deyir ki, Ali-İmran surəsində "Və'təsimu bihablillahi cəmiyyən və la tafarraqu." Deyir, hamılıqla Allahın ipindən möhkəm yapışın və firqələrə bölünməyin deyir. Deməli ki, firqələrə bölünmək Allahın əmrinə zidd gəlməkdir. Firqələrə bölünmək Allahın əmrinə qarşı çıxmaqdır. Ona görə də firqələşmək Allahın istəmədiyi bölücülük fəaliyyətidir. İnsanları uzaqlaşdıran bir məsələdir, ayıran bir məsələdir. Ona görə də biz Allahın ipi olan, Allahın kitabından tutub hamılıqla bir olmalıyıq, birlikdə hərəkət eləməliyik və bu bizim hər bir məsələdə öz sözünü deyəcək və həyatımıza da sirayət edəcək. Əsl müsəlman deyirsiniz ki, Qurana istinad elə. Və Quranda da Allah bizi heç bir hansısa məzhəblə deyil, 22-ci surənin 78-ci ayəsində Həd surəsində müsəlman olaraq adlandırır.
Allah bizi müsəlman adlandırırsa, bizim bu adı qoyub özümüzə hər hansısa bir başqa əlavə adlar əlavə eləməyimiz Allahın buyruğuna zidd gəlmək deyilmi? Təbii ki, elədir. Son sualımız. Buyurun. Günümüzdə insanlar olur ki, bizi və yaxud da gəncləri dinə dəvət edirlər. Sizcə din adından, İslam adından danışan bir şəxs Quranı bilməlidirmi? Yoxsa körtəbii hansısa bir imamın söylədiyi hədislərdən, bələrdən bəzi məlumatlarla qənaətlənib cəmiyyətə din çağırışında bulunmağı sizcə nə dərəcədə düzgündür? İnsanlarımız Çünki bəzi yas yerlərində görürəm, Qurandan danışırlar, insanları müsəlmanlığa, İslama dəvət edirlər. Bu çox gözəl bir tendensiyadır. Sadəcə olaraq bu insanları biraz araşdıranda bəzilərini görürük ki, bu özü Quranı oxumayıb, Quran barədə, Quranın ayələri, surələri barədə məlumatı yoxdur, ancaq insanları İslama çağırır. Bu düzgünmü yanaşma tərzidir? Yoxsa bu necə olmalıdır? Necə tənzimlənir İslamda bu proses? Bunu iki yerə ayıra bilərik. Birincisi, yas məclislərindəki olan din xadimlərinin, İslamda birincisi din xadimi anlayışı yoxdur və bugünkü mövcud olan yas məclisi anlayışı da yoxdur. Amma mövcudun üzərindən gedirik ki, təəssüflər olsun ki, adı reallıq budur. Həmin oradakı din xadimləri sadəcə insanlara nə isə çatdırmağı deyil, özlərinin daha çox bilikli olduğunu göstərməyə çalışırlar ki, sabahlara başqa bir müştərilər də onları dəvət eləsinlər. Oradan pul qazansınlar. Çünki orada öz könüllü şəkildə gəlib insanlar bunu elə bilir. Halbuki Quran-Kərimdə elə Yasin surəsinin 21-ci ayəsində ayədə deyilir ki, sizdən heç bir mənfəət güdməyənlərə tabe olun. İndi gəlin digər məsələ. Bəzi insanlarda bəli bu cür sosial şəbəkələr vasitəsilə insanları dinə dəvət eləməyə çalışırlar. Dəvət elədikləri zaman baxsın insanlar. Həqiqətən bəzən gözəl sözlərin arxasında gizli, məkirli planların olduğunu şahidi ola bilir. Necə deyə bilər? Yəni bilər, əsasən əl-altı gənclər. Necə bu adam çağıran şəxs özünə mi çağırır? Yoxsa həmin sabahların mən olmasam da sabahların siz özünüz gedib Allahın kitabından öyrənə bilərsinizmi deyir. Bu çox önəmli bir məsələdir. Əgər mən özümə çağırıramsa, sabahlarım insanları özümdən asılı vəziyyətə gətirmiş oluram. Amma Allahın kitabına çağırıramsa, deməli ki, sabahlarım elşaddır, ülvidir, kimsə olmasa belə insanlar gedib həmin o kitabdan düzgün şəkildə o dini öyrənib öz həyatlarını rahatlıqla yaşaya bilərlər. O insanların digər tərəfdən, məsələn, baxırıq ki, sabahlarım əgər gözlərini o insanların ciblərinə tikibdilərsə, onlardan istifadə eləmək istəyirlərsə, onları mənfəət olaraq görürlərsə, həmin o insanlardan da qaçmaq lazımdır. Çünki peyğəmbərlər gələndə insanlara dedikləri ilk sözlərdən biri, biz sizdən heç bir muz gözləmirik, heç bir mənfəət gözləmirik. Bizim mükafatımızı verəcək olan Allahdır və sonra bu cürə yanaşıbdır. Amma bugün baxırıq ki, insanları kasıbçılığı daha gözəl olduğunu iddia eləyən insanlar ən baha yük maşınlarda məsələ yapılar deyirlər. Bəli, demirəm yaşamasın lüks, bəlkə biznes var və s. Amma sadəcə olaraq nətərdir? İnsanları belə aldadaraq deyil. Haqqa dəvət eləyərkən insan birinci növbədə özü özlüyündən də başlamağı bacarmalıdır ki, bəli, mən həqiqətən özüm bu məsələdə ilkin o fədakarlığı eləyim ki, nümunə ola bilim. Nümunə olmadığın təqdirdə sənin elədiyin sadəcə olaraq müəyyən xoş sözləri deməkdən ibarət olacaq ki, bəzən də öz məkirli planları onun vasitəsilə həyata keçirirsə. Təşəkkür edirəm. Sizə çox sağ olun, mən də sizə. Verilişimizin sonuna gəldik. Sizə yenə öz təşəkkürümüzü bildirmək istərdik ki, bizim dəvətimizi qəbul elədiniz. Çox sağ olun. Gəldiniz bizim studiyamıza. Ümid edirəm dinləyicilərimizin bizə ünvanladıqları bir çox suallara aydınlıq gətirildi. Çalışacağam ki, bu dini mövzuda silsiləli şəkildə sizinlə verilişlər hazırlayaq və mövcud olan suallara cavab axtaraq birlikdə. Təşəkkür edirəm. Sağ olun. Çox sağ olun. Sağ olun.